Fizyoloji, biyokimyavi kriterler adeten filogenetik cihetten çok uzak olan növlere nispeten yakın növler arasında az olur. Hazırda aparılan moleküler biyoloji tədqiqatlar heyvanların qanında bir sıra pigmentlerin quruluşunu öyrənməyə imkan verir. Təsnifat baxımından yaxın növlərdə hemoglobin pigmentinin quruluşunda böyük oxşarlıq müəyyən edilmişdir. Həmçinin onurğalı heyvanlara xas olan və eyni funksiyanı həyata keçirən insulin hormonunun quruluşunda amin turşuların düzülüşünə görə ayrı-ayrı qruplar arasında çox az fərq müəyyən edilmişdir. Məlumdur ki, bütün canlıların irsiyyətinin maddi əsasını nukleyin turşuları təşkil edir. Nukleyin turşuları RNT və DNT öz kimyəvi quruluşuna görə bütün canlı orqanizmlərdə eynilik təşkil etməsinə baxmayaraq, molekullar spesifik xüsusiyyətlərinə görə ayrı-ayrı qruplarda və növlərdə fərqlənir. DNT molekulları nukleotidlərin miqdarına, eləcə də həmin nukleotidlərin ardıcıllığına görə ayrı-ayrı qrup canlılardan eyni olmur. Müxtəlif canlıların DNT molekullarında adenin və guanin, həmçinin sitozin və timin əsaslarının nisbəti eyni olduğu halda, ayrı-ayrı molekullarda adenin üstəgəl timin, guanin üstəgəl sitozin cütlərinin nisbəti dəyişilir. Aparılmış tədqiqatlar arasında fizyoloji biokimyəvi fərqin olması növlər üçün çox yaxşı kriteri ola bilər.